Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan ordusunun bölmeleri tərəfindən Güya Basarkeçər rayonunun Zod istiqamətində açılan ateş nəticəsində erməni hərbi qulluqçusunun ölməsi barədə Ermənistan mətbuatında yayılan məlumat yalandır. Dezinformasiya xarakteri daşıyır. Bu barədə Azərbaycanın Müdafiə Nazirliyindən bildirilib. Bu xəbəri qəti surətdə təkzib edirik. Nazirlikdən əlavə edilib.